Hər kəsə salam. Bu cədvəldə mən debitor kreditor uçotunu aparılmasını hazırlamışam. Bəzən suğular oldu, ondan bağlı bunu hazırlamağa çalışdım. Bir neçə bölümlə ibarətdir. Yəni əsas əməliyyatlar bölməsidir. Yəni burada əməliyyatlar aparırıq. Gate bölmüdür. Burada lazım olan məlumatları daxil edəcək. Hərəkətlərdə hərəkətlərə baxırıq və baş vermiş hadisələrə bir neçə formada baxışlardır. İlk öncə nədən başlayaq? Qeytdən başlayaq. Qeydlərimiz nədən ibarətdir? Deməli, debitor, kreditor, yəni bura artıq əlavələr yiyəcək. E, yəni 211-lərləndə deyək ki, başlayırıq. Debitorlarımızı yazırıq. 500-lərlə başlayır kreditorlarımızı yazırıq. E, misal bura əlavə edəcək. Ə, bu hər də öz əksini tapır. Baxın, burada kod bölümündə yəni seçmə gələcəkdir. Biz buradan seçirik və ad avtomatik gələcək. Ə, əgər istəsək adları, yəni bunu ləğv edərik, birbaşa adlarla olar, amma çalışaq ki, adlar yazdığımız zaman ə oxşar adlar olmasın. Ə, misal əlavə eləyək, ə, deməli, debitor yazdıq. Ə, 381101 0100 4 əlavə edirik. M rəsim deyək ki, əlavə eləyək. Və bir dənə də kreditor əlavə edək. Yəni debitor kreditoru mütləq yazmalıyıq. Digər hesablamalarda bizə lazım olacaq 531 901003 Familə. Baxın, sonra bunu biz sıralama verə bilərik. Daha doğrusu, verək ki, həm sonuncu sıranı görmüş olaq hər bölümdə. <laughs> Sonrakı bölüm əməliyyat bölümüdür. Burada da satışdır, alışdır, ödəmə, bank, kasa, qaytarma, dövr girişidir. O da öz əksini burda tapacaq. Yəni baş vermiş hadisənin hansı əməliyyat olduğunu biz bura daxil edirik. Əlavə bir əməliyyat varsa, lazımdırsa, görə onu daxil edirik. Bu aging hesablamaq üçün bizə lazım olan aralıqdır. Yəni dəyişə bilərsiz. Yəni mən 0 030, yəni 30 gün borcun beləlikdə yaşlandırılmasıdır. 0-30-a, 30-dan 31:45, 45 və sair. Bunu azalda da bilərsiz. 030, məsələn, 15, 15:30 və sair bu formada dəyişə bilərsiniz. Tamam, burada baxırıq ıı, nələrə? Yəni ilk öncə tarixi girdik. Iı, baxın, çalışmağt tarix daxil etdiyimiz zaman ıı, ard-arda, yəni sırasını pozmadan daxili elək əməliyyatların tarixini, əgər hər hansı bir əməliyyat, belə desək, unudulubsa, onu sonda yazıb, amma sonda tarixi, yəni adın zəyə qoymaq lazımdır, formul normal işləsin. Yəni burada cari kodunu seçirik. Tamam, biz gəlin birini oxuyaq deyək ki 30 olurdu, 2020 baxın burada əlavələrlə düşdü bura 04 30 rəsmi gəldi avtomatik deyək ki biz ona satış eləyirik 100 manatlıq yəni bir də buna diqqət eləək debit kreditdir əgər yəni debitor seçilsə debitorda satış əməliyyatı nə demək deyəndə debitora dəbit əməliyyatı deməkdir. Yəni müştəriyə debit əməliyyatı olmalıdır ki, müştəri boşalsın. Eyniylə e, kreditorda məsəl gəlin əlavə edək deyək ki, e, bu da 30-undadır. 531 01.03 -01 məsəl üçün Famil bundan mal alırıq. Alış elədik. Bu zaman deməli alış eləyiriksə, deməli nədir? Kredit əməliyyatı olacaq ki, bizim Familə olan borcumuz formalaşsın, deyək ki, 150. Tamam. Əə Baxaq məsələn 0504 2020-də biz rəqsimə ödəniş elədik. Məsələn bankla ödəniş elədik. Demək ki nədir? Debitora ödənişi elədiyimiz zaman debitorda hansı əməliyyat olur? Kredit əməliyyatı. Məsələn 100 manat ödədik. <laughs> Baxın ə yəni, 50 ödədik. Göyüs balansda 50 qaldı. Yəni 50 ödədik. Deməli, rəsmə 50 borcumuz qaldı. Yəni bu balans 10 göstərir. İndi ə, kreditoru da əlavə eləyək ödənməsini. Famil, deyək ki, ə, ödəmə kassaya eləyək. Bu zaman debit əməliyyatı olacaq. Məsəl üçün 120. Yəni bizim ona 30 manat borcumuz qaldı. E, bir də ilk öncə ola bilər ki, kiminsə borc, debitor, kreditor siyahısı var və bunu ilk daxil edici zaman e, yəni bütün yəni bir tarix qoyulur və bütün əməliyyatların qarşısına dövr giriş yazılaraq e, əməliyyatın yəni məbləğləri daxil olunur ki, rəqəm yəni balans formalaşsın. Yəni bu debitor kreditorun sadəcə uçotunu aparmaqdır. Yəni Ə burda sadəcə nəyi biz e, yaxşı görə bilərik. Həm aging eləyəcəyik. Yəni bizim burada formulumuz var, işləyir aging üçün. Bir də burada formul var aging üçün. E, onlara baxacağıq. Bir də misal bu da pivotdur. Ondan sonra hmm, filterdə biz deyək ki, burdan seçə bilərik və ya burdan deyək ki, mən Ərşadı seçirəm. Baxın, Ershadın bütün əməliyyatları gəlir. Yəni bir müştəri ilə üzləşdiyin zaman, demək, filtr verirsən, çəkirsən və göndərirsən. Burada nədir? David Kreditan Marriott-un hamsını bir-bir göstərir. Məsələn, əvvələ qalıq bu idi, ödədik, qaldı, məsələn, balans. Sonra burada 100 idi, bu tarixdə oldu 50. Sonra 10 satdım, balans oldu 60. Ödədim 20, qaldı 40 və sair bu formada. Yəni sonuna borc 260dur. Yəni ilə fərqi yoxdur. Bütün əməliyyatları görə bilərsiz. Yaxşı olar ki, adları burada adlandırdığınız zaman daha geniş yazın. Həm debitor olduğu anlaşılsın, həm kreditor olduğu, əgər ad üzərindən belə deyək, filtr verib baxacaqsınızsa, yəni bilinən olsun hərəkət bölməsi nədən ibarətdir? Başlama və bitmə tarixini yazıram. Burdan müştərini seçirəm. Yəni burada artıq bütün əməliyyatları mə yəni, o tarix aralığında gətirir. Bu cari borc qalığıdır. Yəni o müştəriyə hal-hazırda o müştərinin ya bizim ona yəni cari hal-hazırdakı borcunu göstərir. Buraya isə tarix aralığındakı əməliyyatları göstərir. Məsələn bu tarixin əvvəli olan borc 50 idi. Bu tarix aralığında satışımız 35, banko deyib 20, qaytarma eləyib 5 və 60. Yəni istəyirsiniz bə yoxlayaq, misal 3-cü ay seçsək, baxın 3-cü ay seçdikdə artıq borc bərabərləşdi. Yəni bu dövr ərzində formalaşıb, deməli bu borc və əməllətlərimiz burada özəşin tapdı. Eynilə 531-lərə baxa bilərik və s. Bunlar isə pivotdur. E, burada işlədikdən sonra əməliyyatları e, refresh verməliyik ki, bütün əməliyyatlar otursun. Burada da yenə eyni qayda ilə e, əməliyyatları görüş, yəni seçmək istəsək debitorlar ancaq gəlsin, cariellərdir, əməliyyatlardır. Hansə məhdətlər baş verib dövr ərzində kreditor və şəhir ikinci baxış e agingdir. Burda nə edirik? Burda baxın müştərilərin toplam borcudur və bu borcun hansı tarix aralığında əksolunduğunu göstərir. Yəni misal Elman deyək ki, Elmanın 150 borcu var və bu borc 61-90 gün. Yəni ərzində qalan borcdur. Yəni adam 60 gündür ki, 60-90 gün ərzində pul ödəməyib. Yəni qalan məbləğ budur. Ənilə Ərşadın məsələn 260 borcu var. 60-91 üzərindədir. 246 60 günə düşür. Artıq bunu zəmində, yəni analiz apara bilərsiz. Kimlərdə gecikmə var və sair buradan görürsüz. 3-cü baxışı tarix üzrə baxışdır. Yenə Ə burda misal debitoru seçdik. Misal Ərşadın hansı fakturalarda açıq qalan məbləğləri onları göstərir. Burda ümumi görünüş, yəni 60-90 gün ərzində. Amma burada isə faktura-faktura, yəni misal ə e, bu gündür, yəni neçə gün gecikməsi var. İsə gün bundan öncə alınmış məalimin borcudur. Məsələn 25 borcu 129 gündən qabaq formalaşan yəni, bu fakturadır və 0502 fakturasından 10 manat açıqda qalıb. 0602 tarixindən 93 manat, daha sonra 25 manat borcu qalıb. 18 nuruz tarixindən isə 200 manat. Gördüyünüz kimi tarix-tarix göstərir ki, bu adamın hansı günlərdən borcu qalıbdır və bu üzərində artıq qərar verirsiniz. Borcun yığılması və sair. Yəni ə, qısa bir formada hazırlamağa çalışmışam. Ümid edirəm ki, faydalı olacaq. Ə, məlumatı istəyənlərə ya e-mail adresi ilə göndərə bilərəm. Təşəkkürlər.